Qənimət bəy, əvvəlcə Rusiya-Ukrayna savaşındakı son duruma qısaca bir nəzər salmaq istərdim. Mən bilirəm ki, çox danışılır bu barədə. Sadəcə bəzi vacib məqamların altını çizmək istəyirəm. Bəli, son günlərdə Rusiya ordusu böyük itkilər bahasına olsa da Lugansk vilayəti ərazisində bəzi irəliləyişlərə nail olub. Çətinliklə, uzun müddətli döyüşlər nəticəsində, amma hər halda bir neçə şəhər, yaşayış məntəqəsi Rusiya tərəfindən ələ keçirilib. Yadınızda varsa, həmin bu Donbas döyüşü başlamamışdan əvvəl mən demişdim ki, belə bir ehtimal var ki, onlar müəyyən qədər irəliləyə bilərlər. Amma əgər Donbasdakı o böyük Ukrayna hərbi qruplaşması mühasirəyə alınmayacaqsa və Ukraynanın müdafiə xətti dağılmayacaqsa, onlar hətta mütəşəkkil qaydada bir neçə kilometr, bir neçə 10 kilometr geri çəkilsələr belə bu Rusiya üçün qələbə olmayacaq. Mən bu barədə həmin bu Donbas döyüşü başlamamışdan danışmışdım. Nəyə görə bu Rusiya üçün qələbə sayılmamalıdır? Çünki Rusiya faktiki Kiyevdəki məğlubiyyətdən sonra bütün gücünü səfərbər eləyib, indi ikinci və sonuncu hücum cəhdini edir. Rusiyanın bundan sonra çox böyük güc təmərküzləşdirmək imkanları yoxa yaxındır. Müəyyən cəhdlər olacaq, o barədə qısa deyərəm. Amma daha böyük o 200 minlik bir ordu ilə harasa hücum etmək kimi imkanları artıq Rusiyanın qalmayıb. Və aprel ayının 18-dən başlamış Donbas döyüşü də bir istiqamətdə bir neçə 10 kilometr Rusiya ordusunun irəliləməsi ilə yalnız nəticələnib. Amma başqa istiqamətlərdə, məsələn Xarkov istiqamətində Rusiya ordusu ciddi şəkildə geri atılıb. Hətta Zelenski gedib Xarkovda özü gəzib, görüşlər keçirdi. Xarkov artıq xeyli dərəcədə vəziyyət sabitləşib, Xarkov metrosu belə işə düşüb. Artıq artilleriya məsafəsində deyil Xarkov şəhəri, ətrafında da Ukrayna ordusu güclənib. Xerson istiqamətində də Ukrayna ordusu xeyli irəliləyişə nail olub. Nəticə etibarilə, hətta bu Donbas döyüşünün özündə ayrıca götürsək, aprel ayının 18-dən başlamış, 40 gün ərzində hardasa davam eləyən bu Donbas döyüşünün ayrıca nəticəsini təhlil eləsək, keçəcədir. Yəni, bu cür ağır şəraitdə belə Rusiya ciddi bir uğur qazana bilməyib, Lugansk istiqamətində, Severodonetsk istiqamətində əldə elədiyi torpaqlar qədər və biraz bəlkə daha artığını Xarkov və Xersonda itirib. Bundan ibarətdir nəticə. Ona görə də hesab edirəm ki, deməli, Rusiyanın nəticələri çox da böyük deyil. Amma mən bilirəm ki, Ukraynaya həddindən artıq tələsik, tez və asan qələbə gözləyən bizim bir çox soydaşlarımız biraz çaşıb qalıblar ki, necə oldu bəs təzədən Rusiya tərəfindən bəzi irəliləyişlər var, bəzi hər halda 100 minlik şəhərlərin götürülmə ehtimalı yaranıb, Ukrayna da bunu qəbul eləyir. Mən bunu izah eləmək istəyirəm. Rusiya Kiyevdə başına gələnlərdən sonra taktikanı dəyişdi. Gördü ki, artıq çox böyük iddialarla çıxış etməsi real deyil. Kiyevi, nəinki Kiyevi, heç Xarkovu belə işğal eləyə bilmir, Odessanı işğal eləyə bilmir. Amma konkret olaraq Donbas istiqamətində müəyyən irəliləyişə nail ola bilər. Ona görə də o bir konkret bir istiqamət seçdi. O istiqamətdə 5 qat, 10 qat artıq qüvvəyə nail oldu. Xüsusən də Rusiyanın Sovetdən qalma artilleriyası çoxdur, minlərlədir. Artilleriya üstünlüyü var, açığı. Və staf elədilər artilleriya. Nəyə görə artilleriya? Əvvəllər tankla, zirehli texnika ilə hücuma keçirdilər. Onları da deməli çox asanlıqla Ukrayna tank əleyhinə silahlarla vurub sıradan çıxardırdı. Dəhşətli itki yaşayırdılar. İndi ona görə də itkiləri azaltmaqdan ötürü və güclü olduqları müstəviyə çəkdilər. Minlərlə uzaq vuran artilleriya qurğuları var Rusiyanın, Sovetdən qalma. Başladılar 20-30 kilometrdən Ukraynanın şəhərlərini yerlə bir etməyə, tam dağıtmağa. Təsəvvür edin, tam olaraq dağıdırlar bütün yaşayış məntəqəsini. Heç nə qalmır. Səngərlər də dağıdırlar. Və bu şəkildə məcbur olub Ukrayna ordusu bir neçə kilometr hər dəfə mövqelər dağıdılandan sonra geri çəkilir. Bu nəyə görə baş verir? Çünki Ukraynaya hələ o müasir silahların çox az bir qismi gəlib çıxır. Demək olar ki, bu Donbas döyüşünü Ukrayna özünün ənənəvi ordusu və silahları ilə aparır. O vəd olunan, o pul ayrılıb ki, indi biz hamımız baxırıq 40 milyard dollar Amerika pul ayırdı, onun hardasa 23 milyardı hərbiyə gedəcək, qalan hissəsi iqtisadiyyata və humanitar sahələrə gedəcək, böyük yeddilər
20 milyarda yaxın, 19,8 milyard pul ayırdı. Avropa Birliği milyardlar ayırdı. Böyük Britaniya milyardlar ayırdı. Biz bunların hamısını görürük və sonra da düşünürük ki, bəs necə oldu Ukrayna cəbhəsində bu hiss olunmur? Əziz həmvətənlər, o ayrılmış vəsaitin hələ ki, demək olar ki, 90 neçə faizi istifadə olunmuyor. Hələ bundan sonra o vəsait istifadə olunacaq. İndiyə qədər Ukrayna istifadə edib özünün savaşdan əvvəl olan Sovet silahları və texnikasından və bir də deməli mart-aprel aylarında ayrılmış ilk yardımlardan, onların arasında da əhəmiyyətli olan deməli 90 dənə uzaq vuran artilleriya qurğusudur, Amerikadan alınmış. Minlərlə artilleriyadan istifadə edir Rusiya. Bəli, keyfiyyət baxımından Amerikan artilleriyası üstündür. Daha uzaq vurur, daha dəqiq vurur, amma minlərlə artilleriya qurğusunun üstünlüyü var. Ona görə indiki vəziyyət müvəqqətidir. Bunu vurğulamaq istəyirəm. Bir müddətdən sonra həmin o yeni silahlar gələndən sonra, həm də o yeni silahların mənimsənilməsi başa çatandan sonra Ukrayna tərəfindən təşəbbüs yenidən ələ alınacaq. Yeri gəlmişkən onu da vurğulayım ki, indi Ukrayna əvvəlki ordu birləşmələri ilə Donbasdakı müdafiəni saxlayıb, amma əlavə və yeni birliklər Qərbi Ukraynada hətta bəziləri digər Avropa ölkələrində formalaşdırılır. O cümlədən yeni NATO silahlarından istifadə ilə formalaşdırılır. Ona görə bir müddətdən sonra vəziyyət dəyişəcək. Həmçinin Ukraynanın aldığı yeni silahlar vəziyyətə öz təsirini göstərəcək. Hansı silahlardan gedir söhbət? İlk növbədə gəmi əleyhinə Harpun raketlərindən. O raketlər Qaradəniz hövzəsində vəziyyəti dəyişəcək. Eyni zamanda daha uzaq müddətə dəqiq atəş aça bilən reaktiv demək atəş sistemlərindən istifadə edə biləcək Ukrayna nəhayət olar Amerika tərəfindən verildi və vəziyyəti onlar dəyişəcək. İndi isə sizin sualınızda olan bir məqama toxunmaq istəyirəm, hörmətli Qənimət bəy. Bilirəm ki, bizim soydaşlarımız da çox narahat eləyir. Son vaxtlar Qərb düşərgəsi sanki parçalanmış kimi görünür. Yəni bir tərəfdən ABŞ və Böyük Britaniya liderliyi, Polşa və Şərqi Avropadakı dövlətlərin bir mənalı Ukraynaya dəstəyi fonunda sizin sadaladığınız bəzi Avropa ölkələrindən də kompromislərə, atəşkəsə, danışıqların başlamasına çağırışlar gəlir. Bu necə başa düşülməlidir? Olduğu kimi, savaş başlamamışdan öncə də belə bir fikir ayrılığı var idi. Ümumiyyətlə, Qərbi hamının eyni cür danışdığı bir xor kimi təsəvvür eləmək lazım deyil. Orada həmişə müəyyən fikir ayrılıqları olur. Amma əsas məsələdə razılığa gəlirlərsə, onu həyata keçirirlər. Əlbəttə ki, burada müxtəlif maraqlar var. Mən o geopolitik məsələlərin dərinliyinə getmək istəmirəm. Gündəmimiz o deyil, hamı üçün də maraqlı deyil. Burada Almaniyanın hansı maraqları var, Fransanın hansı maraqları var, İtaliyanın hansı maraqları var. Fakt budur ki, hamının fərqli maraqları var. Və onlar o fərqli maraqlarını başqa cür təsəvvür eləyirlər. Amma o bugün çıxmayıb ki ortalığa. O qədər vaxtı ilə bu məsələ kəskin idi ki, hətta Zelenski Almaniyanın prezidenti Steinmeier'in Kiyevə gəlişinə belə negativ münasibət göstərmişdi. İndiki vəziyyət çox-çox ondan yaxşıdır. Yəni bir neçə ay bundan qabaq olan münasibətlə indiki münasibət götürəndə Almaniyanın da Ukraynaya dəstəyi artıb, Fransanın da Ukraynaya dəstəyi artıb. Sadəcə o fərqliliklər həmiş olacaq. Yəni bu Ukrayna məsələsi deyil. NATO daxilində, Avropa Birliyi daxilində də müttəfiq olan dövlətlər öz fərqli maraqlarını fərqli üsullarla reallaşdırmağa çalışırlar. Mən bir dəfə Türkiyə ilə bağlı danışanda bunu demişdim. Böyük dövlətlərin fərqli maraqları olur, amma onlar oyun qaydalarını pozmurlar. Birliyə, ittifaqa xələl gətirmirlər. Və ümumi şəkildə mən sizə əsas hansı mesajı çatdırmaq istəyirəm, əziz həmvətənlər? Ukrayna ilə bağlı ən mühüm qərarlar verilib. Harada verilib? İlk növbədə dünyanın ən güclü dövləti olan ABŞ-ın rəhbərliyində. Onlar Ukraynanın bu müharibədə məğlub olmasına imkan verməməkdə qərarlıdırlar. Ən yaxın müttəfiqləri olan və kifayət qədər güclü hərbi qüdrət olan Böyük Britaniyada. Bütövlükdə NATO-da. Bütövlükdə 7-lərdə, bütövlükdə Avropa Birliyində. İndi o nisbətən solo səslər ki eşidiləcək, onlar ümumi siyasəti dəyişməyəcək. Baxın, əgər Amerika Birləşmiş Ştatları bir dəfəyə, əvvəllər də pul ayırıb, yenə də ayıracaq. Amma bir dəfəyə 40 milyard dolları
ayırırsa Ukrayna'ya dəstək üçün, əgər böyük yeddilər yeşdirliklə, onun içində İtaliya da var, başqaları da var, bugün o sülh təşəbbüsü ilə çıxış edən, 19,8 milyardı bir dəfəyə ayırırlarsa Ukraynaya və Putinin bu savaşda qalib gəlməməsini hədəf kimi qarşılarına qoyurlarsa, deməli orada olan o solo səslər o qərarı dəyişə bilməz. O cümlədən Avropa Birliyi. Avropa Birliyi indi nəyin üzərində işləyir? Bəli, həmin o Macaristanın da üzvü olduğu, başqa solo səslərin də gəldiyi Avropa Birliyi ciddi şəkildə 6-cı sanksiya paketinin üzərində işləyir. 6-cı sanksiya paketi nəyə əhatə eləyəcək? Rusiyadan neft, qaz satışına belə embargo qoyulacaq, sanksiya qoyulacaq. Macaristan ola bilsin ki, müddət tanınacaq, yaxud maddi kompensasiya ediləcək. Amma bu olacaq. Avropa Birliyi qərarlıdır. Yəni bu qərarlar var ikən, biz özümüzü o pessimizmə hazırlamaqdan ötürü, ayrı-ayrı dövlətlərin öz şəxsi qrup maraqları üçün kompromislər təklif etməsini, danışıqlar təklif eləməsini çox da böyütməyək. Ümumi trendi o dəyişməyəcək. Ümumi trend isə ondan ibarətdir ki, bu sadəcə Ukraynaya dəstək deyil. Bu dünyanın özünü qoruma instiktidir. Rusiyadakı yeni imperiya iddialarına şans vermək olmaz. Bu yeni imperiya iddiaları təkcə Ukraynanı, Belarusu, Azərbaycanı, Gürcüstanı, sair Sovet Respublikalarını, keçmiş Sovet Respublikalarını təhdid etmir. Əgər bu imperiya ambisiyaları təmin olunsa, sırada Pribaltika və Şərqi Avropa, keçmiş Varşava bloku ölkələri də var. Əgər o da təmin olunsa, NATO-nun parçalanması hədəfi var. Vladimir Putin və başqa Rusiya liderlər gizlətmirlər ki, hədəflərini. Onlar dünyada çox qütüblü yaratmaq istəyirlər. Hal-hazırda mövcud olan dünya qaydalarını dəyişmək istəyirlər. Öz qaydalarını yaratmaq istəyirlər. Ona görə də Qərbin bununla barışması mümkün deyil. Bunu nəyə görə vurğulayıram mən? Müharibə bəli uzanır və müharibənin uzanmağı prinsip etibarilə Rusiyada yaxşı heç nə vəd eləmir. Baxın, Rusiyanın müharibənin əvvəlində gündəlik itkilərini beynəlxalq ekspertlər 1 milyard dollara yaxın qiymətləndirirdilər. 900 milyon dollar. İndi o itkilər azalıb. Həm raketlər azalıb, həm indi artıq hücum taktikası dəyişib, böyük tank kolonları ilə hücuma getmirlər ruslar. Amma hələ azalandan sonra bilirsinizmi nə qədərdir Rusiyanın günlük müharibə xərcləri? 500-600 milyon dollar. Yəni hər iki günə 1 milyard Rusiya müharibəyə pul xərcləyir. Və hansı Rusiya bunu xərcləyir? Artıq trilyon dollardan artıq vəsaitinə əl qoyulmuş. 350 milyard elə dövlət ehtiyatına əl qoyulmuş. Bank sistemi çökdürülmüş, texnologiyasına embargo qoyulmuş, ixracatına embargo qoyulmuş, hətta dəniz limanları belə üzünə bağlanmış Rusiya, üstəlik də hər iki günə 1 milyard dollar müharibəyə xərcləməlidir. Nə vaxta qədər belə davam etdirəcək? Baxın, bu səbəbdən ümumi səfərbərliyə gedə bilmədilər. İndi çalışırlar ki, vaxtı ilə müqaviləli, hərbçi kimi döyüşmüş insanları artıq yaşlaşmış, 40 yaşından artıq yaşı olduğu üçün vaxtı ilə ordudan tərxis olunmuş adamları cəlb eləsinlər. İndi 11-12 hərbi hissə yaradırlar. Təqribən 40 min nəfərə qədər əlavə ordu toplamaq istəyirlər. Bəhanə kimi güya Finlandiyanın NATO-ya üzvlüyünü göstərirlər. Amma əslində Ukraynadakı verdikləri itkilərin yerini doldurmaq istəyirlər. Bir daha vurğulayıram. Nə qədər qüvvədən söhbət gedir? 40-45 minlik əlavə bir kontingent maksimum toplaya bilərlər. 55 batalyon taktik qruplaşma. Budur maksimum potensial. Ümumi səfərbərliyə isə gedə bilmirlər. Bu barədə mən əvvəllər danışmışam. Bu çox böyük risklər yaradır Rusiya üçün. Həm siyasi, həm iqtisadi risklər yaradır. İndi şəraitdə 40-45 minlik əlavə güc toplamaq nədir ki? Bir neçə ayın ərzində o itki verilir artıq Rusiya ordusunda. Deməli, insan resursları baxımından da, hərbi resurslar baxımından da Rusiya tükənir. Mən Ukraynanın verdiyi mənbələri təkrarlamaq istəmirəm. Onlar siz bilirsiniz. Hər gün təkrarlanır həmin mənbələr. Amma Pentagonun hesablamalarına görə belə Rusiya artıq Ukrayna ilə savaşda 1000 tank itirib. Bilirsiniz bu nə deməkdir? Bunun nə demək olduğunu başa düşmək üçün əlavə 2 dənə mən rəqəm söyləmək istəyirəm sizə. 1. Rusiya o 170 minlik ordu ilə ki 24
fevralda Ukrayna'ya hücum eləmişdi. Həmin o əməliyyata 1800 müasir və ya modernləşdirilmiş tank cəlb olunmuşdu bütün Rusiyadan. 1800. İndi bizə deyilir ki, Pentagon təsdiq edir ki, Ukrayna mənbələri yox. Artıq mini yoxdur onun. Yəni 50%-dən artığı yoxdur onun. Bəs cəmi bu savaş ərəfəsində Rusiyanın nə qədər belə deyək ki, işlək vəziyyətdə olan tankı vardı? 3200. 3200. Onlar modernləşdirilməmişdi. Köhnə tanklar idi. Amma hər halda xoda gedirdilər. Onlar işləyirdilər, işlək vəziyyətdə idilər. Deməli, həmin o işlək vəziyyətdə olan, modernləşdirilməmiş hətta tankları da saysaq, onun da üçdə biri artıq yoxdur. Bəs yenisini istehsal eləyə bilirmi? Xeyr, eləyə bilmir. Çünki texnologiyalara qoyulmuş qadağa səbəbindən həmin tankların, əlbəttə ki, zirehli hissəsi var, dəmir-dümürü var, amma onun deməli, elektronika hissəsi yoxdur. Onu da istehsal eləyə bilmirlər. Xaricdən də gəlmir artıq həmin o yarım keçiricilər. Daha müasir sistemləri ala bilmirlər. Və siz təsəvvür eləyin, mən indi bir-bir hamısını oturub danışmaq istəmirəm. Təkcə tankların müqayisəsində siz görürsünüzmü, hansı səviyyədədir itkilər? Hələ cəmi 3 ay gedib savaş. Bəs bir neçə ayda gedəndən sonra bu savaş Rusiyanın hərbi itkiləri nə qədər olacaq? Rusiyanın ordusundan nə qalacaq? Rusiyanın iqtisadiyyatından nə qalacaq? Ona görə də hesab eləyirəm ki, hal-hazırda müvəqqəti olaraq Rusiya tərəfindən bəzi hərbi uğurlar olsa da o savaşın taleyini həll etmir. Ən əsası Ukrayna ordusu yerindədir. Onun müdafiəsi dağıdılmayıb. Ovqatı çox yüksəkdir. Hələ yeni silahlar indi verilməyə başlayır. Və burada belə deyək, haşiyə çıxıb bir məsələni də vurğulamaq istəyirəm. Hətta məsələn, müxtəlif kütləvi informasiya vasitələrindən eşidirsiniz. Tutaq ki, məsələn, Almaniya hansısa silahı vermədi, Fransa hansısa silahı vermədi. Amerika Birləşmiş Ştatları ki verir, Böyük Britaniya ki verir. O hansı silahdır ki, Amerika Birləşmiş Ştatlarının Böyük Britaniyanın yoxudur? Yəni, prinsip etibarilə Ukraynanın silah problemi olmayacaq. Ona görə narahat olmaq lazım deyil. Və biz hamımız fərqində olmalıyıq ki, artıq imperializmin, Rusiyanın imperiya təşəbbüslərinin qalib gəlmə şansı yoxdur. Artıq o bitəcək. Müddət aparacaq. Əlbəttə, belə asan da tez müddətdə bu işin başa çatacağına ümid eləmək də sadə övrülük olar. Amma müəyyən zaman içində bu məsələ öz həllini tapacaq. Ukrayna ərazi bütövlüyünü qoruyub saxlayacaq. Ukrayna demokratik dövlət olaraq var olacaq. Və ən əsası bizim üçün artıq Rusiyanın başqa dövlətlərlə bu dillə danışmaq potensialı olmayacaq. Və Rusiyanın o nüfuzu olmayacaq ki, ətrafındakı avtoritar rejimləri qoruyub saxlasın. Bax, bizim üçün ən önəmli məsələ budur. Mən sizinlə açıq danışıram. Bəli, azərbaycanlılar bilir ki, Rusiyadan Azərbaycana həmişə avtoritarizm, diktatura, totalitarizm ixrac olunub. Azərbaycan xalqı müstəqil olan kimi demokratiyanı seçib. 1918-ci ildə Rusların başı qarışmışdı vətəndaş müharibəsinə. İmperiya dağılmışdı. Biz nə seçdik? Cumhuriyyət, demokratiya seçdik. 91-ci ildə SSR dağıldı. Yenə də oradakı o imperiya ambisiyaları zərbə aldı. Biz hansı variantı seçdik? Keçmiş dissidenti gətirdik, prezident seçdik, demokratiya keçid elədik. İndi də bizim üçün maraqlı olan bu prosesdə odur ki, Rusiya imperiya gücünü itirsin, öz problemlərinin həlli ilə məşğul olsun və Azərbaycan kimi qonşu ölkələrdə ailə hakimiyyətlərini, avtoritar hakimiyyətləri zor gücünə ayaqda saxlamasın. Qalanı artıq Azərbaycan xalqının həll eləyəcəyi məsələdir. Yəni, heç kəs düşünməsin ki, biz elə bu prosesin nəticəsində avtomatik bir qələbə gözləyirik. Hesab edirik ki, əgər Rusiya imperiyası çökürsə, bu avtomatik şəkildə bizi azad edir. Biz ona əminik ki, bizim əl qolumuz açıq olsun, bizim üzərimizdə əsarət olmasın, bizim üzərimizdə başqa bir böyük gücün diktatı olmasın. Qalanı Azərbaycan xalqının həll eləyəcəyi məsələdir. Dünya dəyişir. Dünya dəyişdikcə Azərbaycan hakimiyyətinin üzərində oturduğu o polis dəyənəkləri də onun əlindən alınacaq. Polis dəyənəyi olmayan Azərbaycan hakimiyyəti isə öz iqtidarını zorakı yollarla artıq təmin eləyə bilməyəcək. Mütləq Azərbaycanda da hakimiyyətin mənbəyi xalq olacaq.
Azərbaycanda da seçkilər keçiriləcək. Azərbaycanda da siyasi rəqabət olacaq. Və bu baxımdan hesab edirəm ki, əlbəttə ki, baş verənlərin hamısı Ukrayna xalqının, ordusunun rəşadətli mübarizəsi, bütün keçmiş sovet məkanındakı məzlum, əzlən xalqların hamısına əlavə bir şans yaradır ki, böyük öndərimizin, milli liderimizin, Rəsulzadənin dediyi kimi, həqiqət günəşi yenidən parlasın.